Salam dəyərli meyxana izləyicilər, Bek Glukozanın sponsorluğu ilə verilişimizin növbəti nömrəsi efirdədir. Bugün verilişimizin qonağı videoblogger senarist Süleyman Süleymanzadə. Sol tərəfimdə isə həmişəki kimi Fərhan Ağverdiyev. İkinizi də salamlayıram, xoş gəlmişsiniz. Analizi başlamamışdan qabaq səndən bir-iki fikir öyrənmək istəyirəm. Meyxana bugünkü durumu haqqında, meyxanaya cəmiyyətin yanaşması yanaşma ətəri cəmiyyətdə meyxana. Bunun haqqında fikirlər öyrənməsin. Nə də olsa sosial mediada aktivlərdən birisən. Meyxanaya yanaşma yəni biraz bir mənalı deyil. Bunda müxtəlif səbəbləri var, amma meyxana bizim folklordur. Məsələn, bizdə olub heç kimdə olmayan bir şeydir. Mən sırf ona görə meyxana sevirəm və məncə yəni biz hətta danışanda belə ifadələr var ki, onlar 11 Hecatda meyxana üstündə danışırıq. Yəni hər nə qədər də bəyənməyə bilər kimsə, hər nə qədər də bayağı adlandırıla bilər, amma bizim özümüzükdə, yəni meyxanaya deyilən söz bizim elə xalqın özünə deyilən kimi bir şeydir. Meyxananın bugünkü durumu haqqında heç bir fikir bildirə bilmərəm. O məlumdur da, hər kəs baxır, görür, yəni meyxana YouTube-da doludur. Amma meyxana haqqında onu deyə bilərəm ki, meyxanaya ümumi olaraq xilidarlar və tamaşaçılar sırf söz sənəti olaraq yanaşır. Amma məncə meyxanaya həm də şov olaraq yanaşmaq lazımdır. Çünki bu bir əyləncədir, bu bir aktivitedir və meyxanaçı həm də artistdir də, təkcə o artist sözünün ümumi olaraq tərcüməsi həm də bizdə sənətkardır, amma bizdə sənətkar sırf artist sözünün tam qarşılığı deyil də. Yəni artist odur ki, şov göstərən adam. Bu reper də ola bilər, müğənni də ola bilər, aktyor da, meyxanaçı da, yəni hətta aşbaz da ola bilər ki, bu həm də artistdir, çünki hal-hazırda məsələn çoxlu aşbazlar var ki, ad çəkmirəm. Yəni Instagram-a, TikTok-a girsəz görəcəksiniz ki, bunların ikinci işi həm də artistlikdir. Meyxan da elə bir şeydir. Və bugün bizim dəyişməmiz Məşədi Baba Pərvizdir. Mənim fikrimcə meyxanda 3-4 yaxşı artist varsa, onlardan elə biri rəhmətli Məşədi Baba olub, biri də Pərviz olub. Çünki hərəsinin özünə məxsus obrazı var. Məsələn, Məşədi Baba öz dediyi kimi yoba şairdir. Pərviz isə yəni bütün hallarda məncə ən yaxşı yumoristik meyxana deyəndir. Xalqa çox yaxın meyxana deyir. Öz də xalqın içindən biridir. İndi analiz edib görəcəyik də nə var, nə yox. Dəyərli fikirlərin üçün sənə də şöhrətli təşəkkür edirəm. Çox sağ ol. Fəqan, Süleyman ipucu verdi izləyicilərə. Bugün Pərvizlə Məşəd babanın dəyişməsi analiz edəcəyik. Qafi haqqında salamlayıram izləyiciləri, meyxana xeyirdarlarını. Mən də Süleymana öz növbəmdə ənənəvi olaraq təşəkkür edirəm. Onu özünüz bilərsiniz. Təşəkkür edirəm verilişdə olduğu üçün. Belə deyim də, Süleymanın xiridarlığına mən bələdəm. Yəni, uzun illər olmasa da, bir ildən çoxdur ki, yaxın münasibətimiz var. Yəni, dost kimi belə deyim. Ona görə söhbətlərimizdən bu qənaətə gəlmişəm. Süleyman çox yaxşı xiridardır. Uzun illərdir meyxanaya qulaq asır. Arxancılıq var ki, yaxşı analiz olacaq burada. Dəyişmə də Məşəd bu belə Pərviz Bülbül arasındadır. Bir dönəmin belə deyim, rəqabətli dəyişmələrindən biri. Yəni Məşədi babaya belə deyim də, Allah rəhmət eləsin, özü xoşuna gəlirdi. Hətta Pərvizlə meyxana demək, həmişə Pərvizlə meyxana demək istəyib, maraqlı alınıb, yəni Pərviz özünə rəqib bilib. Pərviz də çox yerdə, efirlərdə, verilişlərdə bu inkar eləməyib, dəfələrlə deyib ki, bu sənətdə, meyxanada bu yerdə olmağında Məşədi babanın böyük əziyyəti, böyük zəhməti var, yəni sağ olsun bu inkar eləmir. Mən hətta Məşədi babaya Pərvizin mənəvi ustadı deyərdim, yəni görüb götürüb. Belə bir növ meyxanasını dinləndirsə reklam verib Pərvizə yəni. Bu dəyişmə də onlar arasında olan prinsipal dəyişmələrdən biridir, maraqlı dəyişmələrdən biridir. İnşallah ki, analizdə maraqlı olar. Biz bu zaman qədər analizlərdə bir nəsli nümayəndələrin dəyişməsi analiz eləmişik. Artıq bugünkü verilişimizdə demək iki nəslin qarşıdurmasını analiz edəcəyik. Hazırsa başlayaq. Başlayaq. Davam edək. İlk kutlet haqqında fikirlərimizi alaq. Məşədi baba yenə
özünə məxsusdur, hansı ki ilk üçlük onun üçün elə də önəmli deyil. Kef istəsə yaxşı deyəcək, kef istəsə pis deyəcək. Xalq da bunu belə qəbul edib, belə də sevib. Çünki orijinaldır. Dediyi söz və rədif yaxşıdır, amma o ilk üçlüyü pis gətirir. Həm də yəni açığı bu qafiyəyə mən baxıb bir neçə dəfə özüm üçün analiz eləmişəm. Qarşıda həm Məşəd babanın, həm Pərvizin çox yaxşı kupletləri var. Bundan da qat-qat yaxşıdırlar. Ona görə onları məsələn etalon olaraq müəyyən balda götürürsə, mən düşünürəm ki, buna fəqan 6 balla. Razıyam, hə, bal kimi elə kuplet bənd qutaran kimi 6 bal olduğunu fikirləşdim. Belə deyim də, üçlüklərə toxundu Süleyman, Məşəd baba hə, o meyxanası idi ki, nə bilim, fikirləşmədən də deyə bilirdi, fikirləşib də deyə bilirdi, Məşəd baba olub da, yəni, kef istəyəndə Süleyman demişəm deyib, kef istəyəndə deməyib, hə. Bu üçlük o deyildi, bir sərgəsizliyi var idi, yəni də deyirəm ki, xiridarlar bir də görsən yazırlar. Qardaş, bu uşaqlar kimdir ki, filan kəsə xalqı? Biz Məşəd babaya qiymət verəsi adam deyilik, bunu biz də bilirik, Məşəd babanın sənətinə qiymət verə. Adamlar deyilik, xoşunuza gəlmirsə, yəni baxmaya bilərsiniz, məcburiyyət yoxdur da. Yəni. Ya, baxıb baxmamaq məsələsi. Xiridar sadəcə və xiridar mövqeyindən fikir bildirir də. Yəni, bir var oturduq, iki nəfər haradasa danışırıq bunu. Bir də var istəyirik ki, belə deyim də, bizlə eyni fikirdə olan artıq bir 5-10 nəfər də görürsün yəni bu müzakirə. Yəni, dünyanın hər yerində. Məqsədimiz sadəcə budur. Yoxsa xalq verib Məşəd babanın qiymətini, Pərvizin, Rəşadın, Namiq Qaraçıxanın, bizim burada öz aramızda verdiyimiz qiymət onların, belə deyim də, karyer alanda nəsə bir dönüş olmayacaq, yəni səviyyədən düşməyəcək, sambala qalxmayacaq. Yəni, biraz mövzudan uzaqlaşmış olduq, bu deyiləsi sözləri idi. Bunlar dedim, qiyməti gəlçisi 6 xal kimi qiymətləndirmək olar. 6 xal, sən də bəli, bəli. Sənin sözü qüvvət ala bir şey deməsəm, dünyanın hər yerində futbol mütəxəssisləri olur ki, futboldan sonra oynana oyna qiymət verir, amma heç bir meydançı bu oyunu oynaya bilməz. Yəni bu dünyanın hər yerində olmalıdır. Hətta dünən inanırsan eyni məsələ Elşən Mehdi ilə danışanda mən verdim ki, yəni spikerlər Messi və Ronaldo onu müzakirə edirlər, qiymətləndirirlər hətta deyərdim. Amma yəni dünyada indiyə qədər Pele, Maradona, Zidane, Ronaldinho, 9 nömrə Ronaldo olub, amma heç bir də Messi və Ronaldo qədər yaxşı nəticə göstərməyib. Onda deməli, yəni Messi və Ronaldo-dan başqa onları heç kim müzakirə edə bilməzmi? Və bir şey deyim, biz burada verdiyimiz xal faktik olaraq bu dəyişmək üçün keçərlidir. Bəli. Bu ümumi olaraq meyxana karyerasına verilən qiymət deyil. Məşəd babanın dediyinə cavab idi. Sadəcə olaraq belə deyim də, Məşəd baba kimi şairə, yəni o yaşında qısa vaxt içərisində belə gözəl və doğğun cavab vermək Məşəd babaya verilən qiymətdən bir qiymət yuxarı kimi qiymətləndirilməlidir məncə. Məşəd babaya 6 verilsə buna 7 verilməlidir. Gözəl cavab idi. Üçlüklərin də çörək yemərsən, baba qəm yiyərsən. Yeməyi də orada. Fərqli idi. Həkim adı çörək yemərsən, baba qəm yiyərsən. Təəssüflər olsun, mənə də can ciyərsən. Gözəl idi yəni. Axıntılı misralar yerində, qısa vaxt ərzində Məşəd baba kimi şairlə verilmiş cavab. Hətta yəni bunun 7 bal qiymətləndirilməyi Pərvizin yaxşı söz demək deyil, Pərvizin bu sözü Məşəd babaya qarşı deməkdir ki, Məşəd baba öz bəyək dediyim kimi də yəni, çox yoba şairdir, durub risk elə cavab verə bilər ki, orada qafiyə bağlanır, amma Pərviz bütün bunları bilə bilər, risk edir, atılır meydana, həm də bu qafiyənin digərlərindən üstün cəhəti, belə qafiyələr çox az olur, amma bu o cəhətdən üstün qafiyədir, xilidarlar çoxdur, hamı ürəkdən fitra verir, o da Pərviz və Məşəd babanın eyni anda sevilməkdir. 7-7 mən bilən, hə? Bəli, 7-7 davam edin. Mən boşa düşməyirəm sözü aşkına, mən boşa düşməyirəm sözü aşkına, az qalır ki gülsən özü aşkına, bir gecə gedəndə gözü aşkına, zalim oğlu bəlkə salaya düşdüm. Rədifə düşən gözəl sözlər. Qafiyə özü ümumiyyətlə belə bir deyim var. Məsələn, oturduğum yerdə işə düşdüm, oturduğum yerdə bəlaya düşdüm. Qafiyənin özü elədir ki, mübariz maçdağalı verir bu qafiyəni, səhv eləməmsə, Məşəd baba ilə Pərvizə. Qafiyə özü elədir ki, bir deyim kimidir. Məşəd baba da çox gözəl düşür buna, söhbət eləyə bilər, belə deyim, meyxana ilə. Deyir, yol gedəndə deyir, gözü bax ki, zalım oğlu, bəlkə çalaya düşdüm. Elə bil ki, belə deyim də, məsləhət verir. Hə, rədif axtararsan da burada, yəni bilmərsən rədif hansıdır, kişi söhbət edir, yəni o da onu böyük usta sənətkar olmağından xəbər verir.
Allah Məşhəd babaya rəhmət eləsin. Çox gözəl idi yəni. Mən onun üzərindən 9 kimi qiymətləndirmək olar. Sən də düşünürsən Süleyman, sən Fəqanın fikrini. Fəqanın fikrini əraziyəm və əlavə olaraq bir şey deyim, düşünün rədifin iki mənada işlətmək orada. Həm konkret mənasında düşmək, məsələn çalaya düşmək və bəlaya düşmək. Məşəd baba artıq burada o rədifi fərqli cür istifadə edir. Hə, o yol açısında yəni. O yol açısı və hə, Pərvizi də ora dartmağa çalışır. Əminəm ki, Pərviz də gedəcək. Çünki bu toyda ümumiyyətlə həm Məşəd babanın, həm də Pərvizin təbi çox yaxşıdır. Atmosfer bayaq dediyim kimi əladır. Xal kimi, nəqqini, 9 davam edir. Dördüncü müsaade o kadar sözü. Qəzaya düşmək deyil ama, var. Var elə bir şey qəzaya düşmək. Var var ama 3-4 dəfə fikirləyin. Yenə də deyirəm o yaşında Məşəd baba kimi şairə birinci bənddə yəni qısa vaxt içərisində o axıntılı misraların küçüklərlə gözəl cavab verdi. Məşəd babanın ondan sonra zalim oğlu bəlkə çalaya düşdün bəndindən sonra. Pərhiz özü yenə cavab verir ki, yəni o qədər deyib bağladın gözümü, sən o qədər yolda mənə gedib. Mənə deyincə bir özün bağladın gözümü. O qədər deyib yolda gedib qəza. Mənə deyir deyincə de öz gözü. Vələ bilə deyim də de gəldi öz gözündə. Hə, tiri görmü. Görməyən öz gözündə nə saxlar. Çox axtar. Hə. Hə. Yəni, gözəl də Pərviz bu yerə qədər adama kibənd deyiblər. Məşəd baba kibəndin ikisində də hücum mövqeyindədir. Pərviz də müdafiə mövqeyində. Və ötəsindən də gözəl gəlir. Daha çətin mövqeyindədir. Değişmələrdən ən çətin mövqeyidir müdafiə mövqeyi. Hücum odur ki, sözdür də. Məsələn, alınan qafi olur, bıçağı atırsan, yaraq yasaq cavab verdi. Bir dənə keçir, nə bilim, yatağa atırsan, o da otaqla cavab verir. Yəni, cavab mövqeyində olmaq biraz məsuliyyətdir. Üstəlik də Məşəd baba kimi şairlə dəyişmədi. O yaşda, və məkan da məşda. Bir də yəni yenə dediyimiz kimi də qafiyən, həm qafiyə nə ətdi, nə atdı, nə addı, ayadı, o da gən qəbul eləyir ki, biraz çətindədir. Yəni, bu vaxtlar daha çətin idi. O şablonlar formalaşmamışdı da. Biz bilirik ki, ağla olan, ətlə olan qafiyələrdə bir çox şablonlar artıq formalaşıb və meyxancılar onu çox rahat istifadə edir. Məcə Məşəd babam, belə deyim, qəzaya düşdün, çalaya düşdün, bəndən 9 verilibsə. Məncə bunu 11 rəqdə, yəni çünki Pərviz cavab verir və eyni səviyyədə cavab verir. Eyni səviyyədə cavab verməyə 9 baldır, amma cavab verməyə nəzərə alırıq deyə artıq 10 olur. Pərvizin həmin dövrdə maçda toylarında qan elədiyi bir vaxt idi. At oynadı. Hə, o dövrdə maçda və xiridarları belə deyim, Pərvizə çox dəstək olublar. Hətta rəhmətli Mirsadalın əsəbləşdiyi bir toy maçda xiridarlar. Ancaq arqa, aşağı iş qoyurlar. Arsa iş qoyurlar qafiyəsində. Mirsadıq rəhmətli axır edilər gəlir ki, biz də bu kənddən idik. Bizə niyə? Həl bağını demək istəyirəm ki, Pərviz o səhvçilik qazanmaları Pərvizə həmişə dəstək olur. Ümumiyyətlə, Pərviz, həmsinində Məşəd baba, məsələn, Məşəd baba qələt eləyərsən sözün elə deyir ki, əslində qələt eləyərsən biraz ağır sözdür, amma həm onun yaxşı... Qələt səhv deməkdir. Ya, səhv deməkdir. Bizim dildə bəzən elə sözlər var ki, biraz çoxlatar jargon kimi qəbul olur, ancaq... Tərcümədə məsələn, amma belə deyim, evdə atam, evdə ləyaqətsiz sözü var idi, ləyaqət olmaz. O, məsəl üçün, xırdalığına gedəndik gözləyəm ki, şablon olaraq sənə konkret cavab verim də, bu şablon cavabdır. Amma evdə atamız səhv eləyəndə və yaxud da bizdən böyük bir adam səhv eləyəndə qələt eləyəm. Elə formalaşır da, özləyəm. Bəs formalaşdığı kimi də qəbul olunur. Onsuz da elə sözlər var ki, başqa dildə başqa mənada işlədilir. Bu dilə adaptasiya olunduqca mənasını dəyişir. Bizdə qələt eləyərsən hərfi mənada səhv eləmək deməkdir. Biz bununla razıyıq. Amma ümumi olaraq daha çox, belə deyim də, sənin ərkin çatmalıdır o söz demək. Amma Məşəd baba sözü o şəkildə işlədir ki, adamın xətrinə dəyir. Qələt eləyib bu maçda. Və bu gün, yəni səni öldürəcəm də. Hə, bülbülədə deyir. Ölərdir. Bu gün burada səni dəxmin mənəm. Xal kimi qiymətləndirmək. 8 verək də, çünki çalaya düşdüyündən nisbətən zəifdir. Maçdalaya düşmək, gəlmək var. Maçdalaya buyurmaq var. Buyurmaq var. Hə, 8 kimi qiymətləndirmək olar, razıyam mən də davam edəcəm. Gördün mənə gördün.
Demek istedim, mənimle deyip reklam tutursan, tutdum, biraz pərvizle deyip değiştim, biraz atsan yığıb haraya, haraya düştün. Bu haraya, hay, haray şey, sözüdür, biraz atsan yığıb haraya düştün. Dile düşmə məsələsi. Haraya düşmək deyim, belə bir deyim, məncə yoxdur yani. Yoxdur, hə, tam rədifə oturdu. Həm qafiyyə sözü rədifə bağlaya bilmədi. Bağlaya bilmədi və bir məsələ var da, orada fikir verdiyisə, üstlüyü də pərviz bunu çox eləyir və yaxşı eləyə bilir. Bu da onun musiqi duyumunun yüksək olduğuna görə də sözləri uzadaraq olmayan hecalar yaradır. O pərvizin artıq həqiqətən peşəkarlığı da ola bilər, meyxananın texniki cəhətdən yanaşanda düzgün deyil. Amma pərviz o, məsələn, o, mən tərifilədikcə şişdirdim. Hiss elətdirmirsən sənətkarlığını. Hiss elətdirmir, onun, o pərvizin sənətkarlığını. Ancaq burada həmi qarşı sözləri filan uzlaşmır. Uzlaşmır. Ona görə mən fikirləşirəm. 5 deyirdim, amma 5-in də deyil, bir sambal var, ona görə 4. Yox, bəyək Məşədi babaya 6 veririksə birinci bəndinə görə. Yenə deyirəm, biz burada bir etalonumuz vardı. Artıq o etalon bizim üçün 10 pərvizin qəzaya düşməyi və 9 Məşədi babanın çalaya düşməyidir. Bu onlara nisbətən çox zəifdir və 4 vermək olar. 4 kimi qiymətdən bəlkə davam edir. Həqiqətən adam rədif axtarır, gözün harda, çox rahat deyir. Bayaq da qeyd elədiyim bir məqam var. Fikir versin Məşədi baba, mən nə bilim gedib haraya düşdün. Onu deyəndə həm də aktyor kimi o əli ilə canlandırır. Bayaq məsələ var idi, şovmen olmaq, həm də artist olmaq məsələsi. Mən onu boş yerə demirdim də. Məşədi babam bu yaratdığı obraz, o özünün dediyi yoba şairi bəlkə də bilərək eləməyib. Amma adam doğrudan da şair olaraq doğulub. Dərəmə yerini ip bağlayıb toya gəlib. Onun üçün maddi məsələlərin o qədər önəmli olmayıb. Önəmli olmayıb onun üçün. Bəndə də yəni hərdən çıxma vurdum sənin başından. Mən nə bilim gedib haraya düşdü. Yumor kimi gözəl yumordur. Bəli, oturmaq öz yerində. Həm qafiyyə sözün seçilib, belə sözün seçilib deyilmək öz yerində gözəl. 9 kimi qiymətli bir mövzu. 9. Davam edin. Pərviz burada bir dənə tutma vurdum sənin başından, mən nə bilim gedib haraya. Yenə cavab beynindədir Pərviz ki. Və o Məşədi baba ümumiyyətlə Pərvizin o haraya düşdün və başqa mənada haraya şeyləri. Hara bir də şey məkan, yer mənasında. Bilirəm də hara gedirsən sözündən. Onu bilirəm və nəyi demək istəyirəm. Məşədi baba bu şəkildə işlətdi. Bəyək Pərviz biraz zəif qalmışdı Məşədi babanın yanında və bu bənd artıq Pərvizin geri dönüşüydü. Həm vurmağa vurmağa cavab deyir, həm də ki, axırıncı, dördüncü sətirdə belə də reddiliyinə dizə dördüncü sətir punchline-da da udar vuran. Həm də Məşədi baba deyir ki, mən nə bilim gedib haraya düşdüm. Pərviz konkret deyir, qalxmağı da işlədir. Axırı düşdür olan cümlədə düşdür. Qalxdı səmaya, düşdür. Səmaya və o vurgulamağı çox gözəl. Mağma düşməyin arasında qoyub sinə oturur yəni. Profesionallıq da 9 kimi qiymətləndirmək olar. Bəli, 100%. 9. Davam edin. Meyxana 2 deyədən 3 deyə keçdi. Ha, Məşədi baba dəyişdi. Ha, Məşədi baba fərqidir yəni. Məncə 10'dur da bu. Yəni, ha, 3 var. Məncə yeməyə var nəsə idi. Yox deyək, amma sadəcə bir dənə şeydir. 3 kupletli kimi özü də qalırlar. Hə, adam fəzaya deyil. Arta-arta gedir də, yəni bu məncə bizim etalonun piki idi və 10 bal. Davam edir, məncə analiz deyəsinə yoxdur. 10 bal. Heç bu otağın sahibi deyilsin, rəqqətlik şey edərsin. Yəni, taç qurub oturmaqsan. Həbə artıq bənd demək xatirinə deyilmiş bir şeydir. Amma yəni, ümumi olaraq... Meyxana deyil. Nə bilim? Mənə fikir yatırı altında bəlkə də.
Yəni birinə 40 otaqlı saray dedik səhv. Sən məşədir birinə kiraya. Kirayə sahibi yoxsa 40 otaqlı bir şeydir meyxana. Sən birinə kiraya düşünə daimi deyilsən. Sahibi var, düşüşdüyün yerin də sahibi var. Kimsə gəlib onu səndən alacaq. Bəlkə inanmıram. Rəşadı nəzərdə tutardı deyir. Yox, aydını məncə nəzərdə tutur. O da var. Məncə heç bir nəzərdə. Hə, bu sadəcə bizim nəzərdə. Bizim fikrimiz var. Bizə yoxdur yəni. Hə, yəni günə 8 kimi qiymətləndirmək olar məndə. Məncə də 7 ya 8. Meyxana 40 otaqlı saraydır. 40 dənə otaq var meyxanada. Hamısının öz sahibi var. Sən də hələ ki kiminsə yerindəsən də kirayəsən. Hə. 8 kimi qiymətləndirmək olar yəni daimi deyilsən. Yəni, tamam. Belə. Haşad baba bu vaxta qədər onu deyişməyin özətini də dedi. Hə, hə, hə. İcmal edir, qısa icmal. Bu o cavabdır ki, YouTube-da deyişmələr var. Məsələn, top 10 abratqalar. Bu orada ola biləcək abratqanda. Yəni ki, o birilərdə deyil. Üçlüdə sıralaya gəlir və deyir, ümumiyyətlə, mən heç olmasa oturmuşam da bir kirayə yerim var. Deyil, kirayə, bəs sən özün haçan saray? Sən deyil, ümumiyyətlə, sarayda yoxsan. Görməmsən. Kimin yerində? Deyil, mən yenə kirayəyə müvəqqət. Sən ümumiyyətlə o sarayda yoxsan. Yox, gözəl. Yani. 9 dedi. Yani. 9 dedi. Gözəl cavabı idi. Məsələdə ola fərq idi. Həyatına nifrət eylədin, hansı günkü darı fəna düşdün, fəna mülkü, darı fəna, dünyadan sevmət gedir, dünyaya gəlməyinlə deyil. Ya bu klassik, yox, mövzu adiyyatı olmur, sadəcə bu yeni mövzu aça bilər də, yəni məcbur deyil ki, mütləq şəkildə sonra zaman ifadə edilsin, hələ ki bu... Niyə, belə deyindən, bu həm məhdud, həm qafiyyələrdəndir, yəni AA, saraya, nə bilim, bəlaya. Bu qafiyyə içərisində mövzunun üstündə 3 bənddə, 4 bənddə qalmaq olar. Yəni, bu ət qafiyyəsi deyil ki, sədaqət səndir, səxavət, o bir fəlakət, buddisin qiyamət. Elə həm qafiyyə içərisində bir mövzu üzərində qalmaq, belə deyim, asana qaçmaq və qeyri-profesionallıq. Bəli, bəli. Məhdud olan həm qafiyyə içərisində mövzuda qalmaq profesionallıq demək olar. Fərviz burada sadəcə qala bilərdi, qalmır deyil yəni. Sadəcə olaraq təzə mövzu açır, sual cavabda qala bilmir. 6 kimi qiymətləndirmək olar. Məncə 7 kimi qiymətləndirək. Niyə? Çünki Aydın hətta qəzəlində bu fikri istifadə edib. Bir çox klassiklərin yazdığı əl yazmalarda bu fikir var ki, yəni dünya mülkü zindandır da bizə. Və sən də deyir, həyatıma nifrət elədin. Adam nə vaxt həyatına nifrət eləyir? Bu söz var, dünya mariflər üçün elədi. Bir də ki, bu fikirdir, Zeynəlidir də. Yəni, Zeynəlidir, amma Pərviz yaxşı təqdim elədi axı. Yaxşı təqdim elədi. Məncə 7 bal olsun, 7. Növbət humoristik kuplet. Amma məncə Rədifə tam oturmur da. Fikir var. Fikir yaxşıdır. Hətta özümdən yolu... Məşədi gəldim həyata. Məşəd baba ölümdən 24 saat əvvəl o vaxt anestə yayımlanan bir verilişi var idi. Orada anası demişdi ki, biləm sağdırsa Allah ömür versin. Anası demişdi ki, öz adı Məşəd baba deyil yəni. Biz elə uşaq vaxtından deyir ona baba deyirdi. Babası Məşədi olub deyəsən. Hələ baba deyirdi, Məşədi baba elə də qaldı. İndi onu deyir ki, Rajdan deyir, Məşədi gəldim həyata. Yəni gələndən Məşədiyəm də. Haçan Məkkəyə Kərbəlaya düşdün. Yəni sən yaşadığın bu ömür ərzində nə Məkkədə olmuşsan, nə Kərbəlada olmuşsan. Mən adan olanda Rajdondur da, yanadan onun Məşədi gəlmişəm. O hissələr tam olaraq aydındır, ancaq ki, Rədifə düşmə məsələsi və Kərbəlaya düşmək məsələsi var. Yoxdur da, məsələn, mən ilk dəfə bu meyxanada eşitmişəm və ondan sonra da heç bir fikir aydındır. Keçən dəfə də Kərbəlaya düşdüm deyilmir, getdim deyil. Getdim deyil, ziyarət elədim deyil, zəvvar olmuşam, belə bir şey, həm Kərbəlaya düşdüm. Fikir aydındır, ancaq ki, meyxananın da bir standartı var, ədalətlə yanaşmaq lazımdır. Dediyi Kərbəla həm qafiyə sözü Rədiflə uzlaşmadığına görə, amma ki, bir şey var ki, qeyri-adilik var idi. Yəni, var idi, fikir var idi ortada. Ona görə mən də 7 kimi qiymətləndirmək var. Mümkündür, bəli.
Getirib bağlı. Devam edin. Bəs bu rədifə düşdüm? Yox, bu da rədifə düşdüm. Amma yersiz hənaya düşdüm. Hənə var, heç hənanın yeri deyil. Ona deməlisiniz, sən də gəlib yersiz hənaya düşdün. Yəni, hənanın yeri idi. Fikir məlumdur, ancaq ki, yenə də deyirəm, ədalət məsələsi var və meyxananın standartı var. Bəli, bizim bu dediyi sözlə, yəni, Məşəd babam bayaq sözü olduğu kimi, həm qafiyyə sözü rədifinə uzlaşmır. Ortada fikir var, fikir məlumdur. Ağam Mirzə ilə demək istəyirdim, sən yersiz hənaya düşdün. Həm də ki, Anam Məşəd babanın fikri üzr istəyirəm səndən, Pərvizin fikrindən daha önəmli idi deyə xalq fərqi mütləq olmalıdır ki, o 7-dirsə bu altıdır. Məşəd baba daha çox özün istinad nöqtəsi göstərib özündən. Hə, yəni ortada bir ağırlıq, fikir ağırlığı, bir hikmət var idi, yəni Pərvizin bu bəndinə nisbətən, ona görə o 7-dirsə bu altıdır. 6-dır, hə, dəqiq. Başım dayı açım xərif görmüşsən, meyxanada neçə hərif görmüşsən, belə məlum həzini zəif görmüşsən, sən məni ilə höl və laya düşsən. Cavab verir. Belə məlumdir, həzini zəif görürsən, sən mənim hövr qalaya düşürsən. Şöyle qorxu deməkdir, yəni çəkinmə qorxu deməkdir. Həzini zəif görürsən, o ilə demək rahatdır, amma mənim deyil qorxuya düşür. Qorxuya düşmə məsələsi var yəni. Hə, rədifə də şaq verib oturur. Meyxana dilindən danışır Süleyman. Bilirmiz içində. O qoşalların iki dənə patronun qoyub belə çəkirsən oturur. Rədifə elə oturdu, o səsdən oturdu yəni. Hə, mənim deyil qorxuya düşdün. 9. Sən nə düşünsən? Bəli, mən də 9. Çünki niyə 9? Bayaqdan meyxana biraz sual cavabdan çıxmışdı. Məşəd baba qaytar deyə, meyxana deyə idarə edildi. Qoymur öz rayonundan çıxsın yəni. Belə 9. Cavab verir, yəni qaçmır. Ha, qaçmır. Və bəyək deyir ki... Bir an demək istəyirəm ki, yəni ki, mən əlimdə o qədər cəzaya düşmüsən ki, deyir, yəni cəza çəkmirsən də mən əlimdə. Sən fikirləşib deyirdim ki, Ağa Mirzə ilə deyim, səndən qorxduğum üçün bu fikri demirdim. Demirdim, yəni. Bəli. Yəni, elə bir cavab verir, ancaq ki... Cəzaya düşmək məsələsi var. Qəzaya düşmək var, məsəl üçün. Amma cəzaya düşmək... Orada belə deyim də, Pərvizin dediyinə bu tərəfdən yanaşanda tam olaraq yox, amma biraz haqq qazandırma olur ki, məsələn, cəza mənfi bir şeydir və mənfi bir şeydə düşürsən də, qalxmırsan, bu tərəfdən yanaşıb biraz rədifə yaxınlaşma olar, amma tam olaraq rədifə oturmur da, çünki burada çalaya düşmək, qəzaya düşmək kimi o bayaq dediyimiz şaq gelib oturan sözlərin yanında bunu rədifə düşür deyib qiymətləndirir. Ona görə Məşəd babam bayaq ki, bəndi 9-dursa bu 8-dir yəni. 100%. Tamam. Əvvəl sizin evinizdə beşik açdım, sonra sənin üstünə keşik açdım. Bir qarbu tapdım, ondan deşik açdım. Orada sən nə qədər nəvayı düşdün, orada sən nə qədər nəvayı... Belə Pərvizdə növbəti qalxdım, düşdüm, çıxdım, növbəti eyni mən qalxdım, belə bir şey də var idi ki, burada. Bax, Məşəd babanın dediyi mövzu ki, var idi, söz təkrar oldu. Biraz düzgün deyil də, özünə məxsuslıq vardı Məşəd babanın orada, təhlükəli atmaza belə deyim. Pərviz də həm böyüküsü yerini bilir burada, mövzu üzərində qalmır, əsəblə dursun, o da ona nəsə cavab. Hətta Məşədin təkrar elədiyində səsləndirilir. Bu hamısı yəni Pərvizin belə deyim də, qanacaq, mərifət qanacağın göstəricisidir, belə deyim, həm mövzuda qalmadı, ehtiyat görmədi, yəni sağ olsun. Belə deyim, həm təkrarı vurulamadı,
Və bunların sonunda çıxdı ki, sən sənət binasında çıxmış idin, hansı ki mən qalxdım binaya düşdüm. Düşdüm. Çox gözəldir də yəni. Amma mən düşünürəm ki, Pərviz bina sözün Məşəd baba saray deyəndə Pərviz deyərdi ki, məsələn də heç olmasa sarayda olmasam da binanın zirvəsindəyəm, ən yuxarı pilləsində. Bu şəkildə işlətsəydi daha yaxşı olardı. Yəni bu sözü bu qafiyədə burada olacaq. Da yaxşı alındı. Yox, burada təbii ki yaxşı alındı. Mən nə deyirəm? Məsələn biz artıq bunu 10 bal verə bilmirik. Amma bu saray sözünə cavab olaraq verilsə artıq 10 bal idi və o Məşəd babanın bayaq fəzanı işlətməyinə eyni səviyyədə olacaqdır. Əməlli xiridar imiş. 9. 9. Sağ ol. Belə. Nöqtəni də qoydum. Cəfa basandır. Nə Həsənlinə qasandır. Ruslar, biz Həsənləri qasandır. Nə Azərbaycanlı da nə də Rusdur. Nöqtəni qoydum. Səni ilə demək mənim üçün asandır. Yox, orada çaşırım. Deyir, məni ilə demək bunlar üçün asandır. Sonra düzəldi. Hə, yenə yer Məşəd baba o tərzinə qayıtdı. Mən elə deyib nöqtə nidaya düşdüm. Davam eləmirsən də mənimlə deyənlər. Yəni nöqtə qoymuşam, yəni. Və Pərviz də çox gözəl tutur sözü burada qafiyəni bağlayır ki, artıq yekunlaşaq bunu nöqtə burada da nöqtə və nidanın da hansı durğu işarələri olduğunu bilirik. Bilir yəni. Çox. Elə bil ki, bundan sonra da deyəsən deyilmi, üst-üstə düşür, yəni elə nöqtəsin nidası. Onu deyirəm də Pərviz doğrudan çox yer, hətta yəni deyim sənə ki, qafiyəni yerində və zamanında bağlamaq belə çox yaxşı bir nüansdır. Dəfələr nə olub ki, biz görmüşük ki, kimsə qafiyəni bağlamaq istəyir. Rəşad vaqir eləyir ki, hara bağlayırsan, mən indi yaxşı söz deyəcəm. O adam başa düşmür ki, hələ yaxşı söz qalır, yoxsa yox, ona qərar verə bilmir. Amma Pərviz burada o qərarı düzgün yerində verir. O da bitirdi. O yaxşı bitirdi də. Əla bitirdi. 8 verək də. Verək 8 verək. Hətta Pərvizin zarafatca indi deyirəm. Pərvizin də o yerində bağlamağına da 8-dir. Pərvizin deməməyi belə o 8 bağlı. O qədər gözəlik. Xal vermə bilmədiyi necə oldu? Biz də montajda bildik. Yəni belə deyim də biz maksimum dərəcədə çalışırıq. İlk öncə xiridar mövqeyindən yanaşırıq və maksimum şəkildə çalışırıq. Ədalətlə yanaşırıq. Bəli. Belə başlanğıcında olduğu kimi yenə də deyirəm. Bu yazanlar ki var, bunlar niyə qiymət verir bu statlara, nə bilim belə eləcə, bilirik, valla biz də bilirik, yəni bilmirəm bizə nə dildir. Öz fərqimizdəyik. Biz də bilirik ki, biz Məşədəl, deyir ki, şey, çıxıb deyə bir kuplet deyə bilərsən, ona nə dəxili var da, yəni mən dinləyəcəyəm. Yox, indi çıxıb deyə bilsəm, çıxıb rəhmətli Məşəd babayla o vaxt deyərdim də, yəni. Yox, çıxıb bir kuplet desən. Analiz eləmək haqqım var onda. Məsələn də Elşən burada qonaq olub, hansı ki Elşən meyxanası deyir, amma meyxana deyə bilir. Sahibin özü, hətta sahib kamera qarşısında belə deyir. Ki onda deməli Xədəvə Allah, biz xiridar mövqeyinə fikir bir şəxsi fikrimizdir. Və bəyək də dedik ki, bu heç nə dəyişmir. Də Məşəd baba, Məşəd baba olub. Biz burada Məşəd babaya 8 deməklə o qiymətin xalq fikri dəyişməyəcək ki, yox, yox. Süleyman Məşəd babaya 8 verdi. Sən demə Məşəd baba sənətkar deyilmiş. Belə bir şey yoxdur. Yox, yəni bir öz fikrim. Hətta yəni açığı belə bir şey deyim. Mən bu verilişə qonaq gəlməmişdən qabaq bir neçə variant var idi qafiyələrdə. Fəqan bilir. O qafiyələrin hamısında mütləq şəkildə Məşəd baba olubdu. İndiyə qədər bildiyim qədər nə Məşəd babanı analiz eləməmişdim. Yox, olmayıb. Yəni mən sırf Məşəd babanı analiz eləmək istəyirdim ki, Məşəd babanın o obrazı, rahatlığı, şairliyi, yəni heç nə vecinə olmamağı çox gözəldir. Meyxananı meyxana eləyir. Belə. Belə. Allah Pərvizə can sağlığı versin. Məşəd babaya rəhmət eləsin. Kupletinə, üstən, Məşəd babanın kupletinə 8, Pərvizin də deməməsən 8 veririksə. Biz Pərviz olsa qalibdir. Məşəd baba kimi şairlə məkan məşdağı o yaşda elə meyxana demək. Valla Pərviz onsuz da ürəklərin, qəlblərin qalibidir. Elə ki, Real Madridlə öz meydanında oynayırsan və oyun gol işi gəlir, sən də bir xeyli qol olursan. Əssalam. Belə. Və dəyərli izləyicilər, bugünkü analizin də sonuna gəldi. Analiz nəticəsində mexanikların topladığı xalları siz görürsünüz ekranda. Belə, siz də bugünkü analizlə bağlı fikirləriniz varsa, rəy bölməsinə qeyd eləyin. Sizin də fikirləriniz bizim üçün önəmlidir. Belə, sağ olun, növbəti həftə görüşək. Sağ olun.